Akşamınız xeyir Dilara xanım. Ukrayna-Rusya müharibəsində artıq 4-cü ay başlanır. Bugün ölkənin tanınmış nüfuzlu hərbi ekspertləri ötən 3 ayı və gedişatı şərh etdilər. Həm fikir olduqları ortaq nöqtə ondan ibarətdir ki, 3 ay əvvəl Rus ordusunun böyük hədəflərlə Ukraynanın paytaxtı Kiyevə, Xarkov və Odessa kimi iri şəhərlərə hərbi hücumları ilə başlanan müharibə bugün Ukrayna-Rusiya sərhədində və Kırım yarımadası ətrafında lokallaşdırılıb. Gedişat 3 ayın yekunları Ukrayna Silahlı Qüvvələrinin müqavimətinin uğurlu nəticələri kimi şərh olunur. Ancaq digər tərəfdən onu da görürük ki, coğrafi areal kiçilsə də döyüşlərin şiddəti gedərək artır. İstər Donbas regionunda, istərsə də Xarkov vilayətinin Rusiya sərhədi boyu rayonlarında fasiləsiz döyüşlər müşahidə olunur. Cənub təmas xəttində də hərbi vəziyyət gərgindir. Rus ordusunun Ukraynadakı 5 vilayətin ərazisində hərbi mövqeləri var və bu mövqelərə qarşı əks hücum əməliyyatları davam etdirilir. Bu əməliyyatların nəticələri də günlərə və həftələrə görə dəyişkən xarakter daşıyır. Hazır ki, vəziyyət onu göstərir ki, Xarkov vilayətində gedən əməliyyatlarda Ukrayna ordusunun üstünlüyü var. Donbasda isə Rusiya hərbi birləşmələrinin irəliləyişləri müşahidə olunur. Ancaq nə Ukrayna ordusu Xarkov vilayətinin tamamında nəzarəti bərpa edə bilir, nə də Rus ordusu Donbasda regionun tam mənada nəzarəti ələ keçirə bilir. Təmas nöqtələrində şiddətli döyüşlər, hücumlar və müqavimət davam edir. Döyüşlərlə paralel Ukrayna dövləti digər tərəfdən də humanitar tədbirləri davam etdirməyə çalışır. Bugün bir istiqamət üzrə təxliyə proqramı vardı. Pakrovsk, Dnipro istiqamətində həyata keçirilməyə çalışan proqram zamanı silahlı insidentlər baş verdi. Yenidən yaşıl dəhlizə atəşlər açıldı və proqram tam xətti üzrə həyata keçirilə bilmədi. Paytaxt Kiyev və ölkənin qərb regionlarında hərbi vəziyyət tam nəzarət altındadır. Hazırda nisbi sakitlik müşahidə olunur. Digər tərəfdən Ukrayna prezidenti ofisindən açıqlama verildi. Qeyd olunur ki, yaxın günlərdə Amerika Birləşmiş Ştatları müdafiə sənayesinə məxsus Harpun artilleriya sistemlərinin Ukrayna ordusunun inventarına daxil ediləcəyi açıqlandı. Bu günlərdə raketlərin və artilleriya sistemlərinin ölkəyə idxalı gözlənilir. Harpun raketləri adətən donanma döyüşləri zamanı gəmi əleyhinə istifadə olunan mərmilərdir, raketlərdir. Bundan əvvəl də yenə Amerika müdafiə sənayesinə məxsus haubitsa artilleriya sistemlərinin Ukrayna ordusuna təchiz edilməsi proqramı gerçəkləşdirilmişdi. Haubitsalarda quru qoşunlarına məxsus hərbi texnika və tank əleyhinə istifadə olunan raketlərdir. Müharibənin son vəziyyəti bu formadadır, Dilara xanım.